Sabahınız hayırlı olsun, gününüz uğurlu olsun, canınız sağlam olsun, ruzunuz bol olsun. Həmişə sağlam olaq, ayaq üstə olaq, qəzadan, bəladan uzaq olaq. Xətadan, bəladan uzaq olasınız. Üzünüzdə hər zaman təbəssüm olsun, amma o təbəssüm ürəkdən gəlsin, belə deyək. Bizə baxın ki, gününüz rəngarəng keçsin, maraqlı olsun rəngarəng səhər bugün də öz ab havasında, öz ampulasında olacaq. Anonslardan görmüşsünüz bugünkü qonaqlarımız. Kimlərdir? Bugün Musayevlər ailəsi burada qonaq olacaq. Bəli. Musa Musayev, səhhəti necədir? Canlı yayıma gələ biləcəkmi? Bax, bütün bunlardan danışacaq. Ümumiyyətlə, Musa Musayevin bilməyənlər deyək ki, infarkt keçirib, ikinci dəfə artıq infarkt keçirib. Və bu infarktın... Və kişilərin infarkt keçirməsi çox çətin bir andır. Yəni, ölümlə... Həyat arasında, öbürü dünya ilə bu dünya arasında bir mübarizə gedir. Allah şəfasını versin dilirik və ümid edirik ki, özünü yaxşı hiss edər və bu gündə bizim verilişimizə gələr. Onu söyləyim ki, siz 05 414 01 06 nömrəsinə zəng edib bizə qoşula bilərsiniz. Zəng edin, bu dəfə söz veririk. 055 dedim. Mən deyirəm yəqin təzə nömrəmiz. 055 414 01 06 nömrəsinə zəng edə bilərsiniz. Və zəng eləyim, bu dəfə söz veririk, qoşulmağa şərait yaradacaq sizə. Və dünən olan... Hətta bu gün mövzu da təyin eləyək. Dünənlər baş verən o Talib Talehin, mənim 42 yaşım var, 20 yaşında da qız ala bilərəm. Buna qarşı münasibətiniz, ümumiyyətlə evlilikdə yaş fərqi nə qədər olmalıdır? Bəli, bunu niyə belə qənaətə gəldi ki, sizdən də soruşaq? Çünki dünən Talibin bu danışığı, belə deyək, bu çıxışı çox sosial mediada çox böyük bir ajartaj yaratdı, çox böyük bir insanların diqqətini cəlb elədi. Buna qarşı olanlar da var idi, bunun tərəfini saxlayanlar da var idi və insanların çoxsu rəy bildirirdi ki, sağlam bir evlilik üçün neçə yaş ümumiyyətlə şərtdir, fərq nə qədər olmalıdır. Düşündü, niyə də biz bugün bunu danışmayaq? Aysə, sən ailə quranda neçə yaşın var idi? 24-25-də ailə qurdum artıq, bəli. 25 yaşın içində ailə? Məsələn, yoldaşının neçə yaşı var? Məndən 3 yaş böyükdür. 25-28. Çox gözəl bir əslində fərqdir. Bəli. Qadının bilirsində, qadının zəka yaşı kişidən 3 yaş artıqdır. 4 yaş, bilirdim, 4-5 yaş. 3-4 yaş artıqdır. Ona görə də 3-4 yaş... Bəli, belə deyə, lazımdır. Bəli, amma müəyyən bir yaşlar var. Misal, 50 yaşında olan insan, mən onu bir dənə söz deyim, bizim də burada koordinator kimi işləyir, Elgün. Misal, Elgünün atası ilə anasının arasında bir 15-14 yaş fərq var. Amma neçənci, nə vaxt ailə qruplar? Zəmanə çox önəmlidir. İndiki zəmanəmizin gəncləri həyat tərzi tam başqadır. Əvvələr, biz üçün sənin atan neçə yaşında evlənib? 17. İndi amma, yəni oğlanlar, hətta rəylərdən yazanlar, bəlkə də oxuyurduz, Talib üçün yazanlar var idi ki, daha doğrusu bu fikir bildirənlər var idi ki, indiki oğlanlar elə 40-dan sonra evlənsə yaxşıdır, çünki ailəni yalnız bu yaşdan sonra dərk edirlər. Mən bu fikirlə razı deyiləm, heç razı deyiləm. Bu... Konkret olaraq yanlış fikirdir. Niyə? Çünki insanla insana fərq var. O düzdür. Misal olaraq, mənim 18 yaşım olanda mən artıq böyük bir oğlan idim və işləyirdim, elə ATV kanalında çalışırdım 18 yaşımda olduğum zaman. Bugün mənim 36 yaşım var. Yəni, mən 18 yaşında düzdür, insan böyüdükcə ağıllanır, dünya görüşü dəyişir. Amma buna baxmayaraq, mən 20 yaşımda da ailə qura bilərdim, elə düşünürəm. Bilərdim. Və o məsuliyyəti dərk eləyərdim. Nə bilim. Nə bilim, yox, yəni fikrini deyiləm. Mən düşünmürəm, yox, mən elə düşünmürəm. Məncə, indiki gənclər dediyim, yəni biz də yaşlı deyilik, amma ki, həyat tərzimiz... Alim, neçə yaşın var sənin? Evlənməyib hələ o. 33. Hələ evlənməyib. 055-414-01-06 nömrəsinə zəng edin. Oğlanlarla... Qızlar, ailə quranda yaş fərqi nə qədər ola bilər? Sən neçə yaşın var? Neçə yaşında... Bir nömrəli operator. O uşaq da elə. Neçə yaşın var? 22 yaşın var. Teyzdir. İndi evlənə bilər? Yox. Sən yəni? Yox. Evləndirməyin. O məsuliyyət hiss edirsən üzərindəki? Yox.
Yazıq deyiləm, ya o başqa məsələ. Yox, bax, ümumiyyətlə artıq bizim qanunvericiliyimizdə də buna qarşı ciddi bir mübarizə aparılır ki, erkən nigaha son deyək deyə, yox deyək deyə. Bu erkən nigah rəsmi olaraq 18 yaş nəzərdə tutulsa da bunu həkimlər izah edirlər ki, xanımlar üçün evlənmək yaşı beyin olaraq 24-25-dir, bəylər üçün artıq 28-in üstüdür. Çünki bunun o dərrakiyə gəlib çatmalıdır. İndiki gənclər biraz sosial medianın burada çox böyük rolu var, biraz imim çox böyük rolu var. Daha çox gəzməyə, əylənməyə üstünlük verirlər. İnanın ki, mən sənə bunu düzdür, çoxlarını həvalə etmirəm. Hər zaman müəyyən bir istisnalar var, bunu kənara qoyaraq deyirəm. Hər zaman, çox zaman belə deyim, erkən nigahla ailə quran bəylər, mən bəylər üçün erkən 17-nin altı nəzərdə tutmuram, yəqin 20-nin üstü nəzərdə tuturam. Erkəndir yəni? Erkəndir, o evlənir. Mən deyim sənə, evlənirlər ki, getsin ata olsun, amma getsin çöldə öz həyatını yaşasın. Mən buna tam lazım. Öz həyatını nəyini yaşasın? Yaşayırlar. Bax, bu dövlətin bir qanunu var. 18 yaşından sonra birinci evlənməyə icazə var. Nə olsun, anaların, ataların da bir qanunu olmalıdır ki, evləndirməyin oğlanlarınızı o yaşda. Bir dərk eləsin, ailə nədir? Evlənmək nədir? Həyat yoldaşı olmaq nədir? Onun məsuliyyətləri orada pulumu qazandım, gətirdim, verdim, arvadım deyirdi. Aşıq Əli demişkən, yemək bişirsin, heç bir məsləhət verməsin deyil. Burada bəyin orada ailə başçısı kimi bir rolu olmalıdır. O evin təkcə pulu deyil ondan keçən. O dərk eləməlidir həm xanım, həm uşaq ki, bu evə gələn bugün mənim həyatımın yoldaşıdır, mənim evimin dirəyidir. Yoxsa sadəcə pul vermək üçün gəlib sabah gedəcək, bu deyil. Mən bütün bəylərdən özümə dəstək istəyirəm. Hətta bir zəng var, Mətləb bəy. Alo? İndi görək kimə dəstək olacaq. Mətləb bəy? Alo? Alo? Mətləb bəy? Nəsə, hər halda problem var. Mən demək istədiyim odur ki, insan, yəni kişi olaraq danışıram, 20 yaşında da, 24 yaşında da, 25 yaşında da ailə qura bilər. Qura bilər, amma ailə başçısı ola bilərmi? Mən deyirəm, ola da bilər. Çox nadir hallarda olurum. Yox, yox, yox. Ona görə də bugün boşanmaların sayı... Sənin örnək, misal olaraq, mənim atam 18 yaşında ailə qurub. Mənim atam 18 yaşında ailə qurub. O vaxtın kişilərindən danışmıram. O vaxt dediyimiz... O vaxtın kişilərindən danışmıram. 35 il bundan qabaqdan danışırıq. Çox böyük. Bax, biz neçə təvəllüdük? Biz 80-lərik də, düzdür. 80-90-ların nəsli belə, uşaqları belə... Hələ bu 2000-in 90-dan sonraki nəslinin eyni ağılda, eyni düşüncədə, eyni dərakədə deyil. Yaxşı bir sual verin. Hər 10 illik bir şeylər aparır. Bugün mədə məsləhət verərsən gənc ailə quranlara, bir ailəli kimi, iki uşaq anası kimi. Ev işlərini misal üçün kim görməlidir? Ev işlərini xanım görməlidir. Mən ona razı deyiləm ki, evdə gəlib kişi xanımın yanında ev pulisos, ev süpürməlidir. Hə, kömək ola bilər, xanım xəstədirsə, xanımın evinə qonağı gəlirsə, xanım da işləyir və bəy də işləyirsə, əgər hər ikisi işləyirsə, ola bilər, o həmən anda bir boşqab düzməyə mi kömək eləyər, süfrə yığmağa mı kömək eləyər. Gəl oturaq bu deyək, sənin söhbətin nəsə mənim ürəyimi açmadı. Amma, o xanımlar var, düzdür, qadınlarla kişilərin hüquqları bərabərdir deyən xanımlar var. O evdə bərəkət olmurun tam haqqını deyəcək bir xanımlardanım. Çünki o evin bir kişisi olmalıdır. Sənin onunla həyat hüququn bərabər ola bilər. Misal üçün, o gedib çöldə yaşasın, amma sən evdə otur, bayra çıxma, bu düzgün deyil. Bu həyatı onlar da, kişilər də ana dünyaya gətirib, qadınları da. Amma evdə birinin sözü keçməlidirsə, bu bəy olmalıdır. Nə yaxşı ki, burada mənim fikrimdə. Amma o bəyin dediyi də söz çox önəmlidir. Misal üçün, ay, ürəyim doluymuş əmən, nə yaxşı qonaqlarımız gecikdi. Misal üçün, bəy əgər gəlib, bu əgər bəy gəlib deyirsə ki, əgər bizim redaktorumuzun da ürəyi doldu. Aha, yaxşı, qəbul edək onu. Redaktorumuz deyir ki, alo deyin, alo. Alo, sabahınız xeyir. Sabahınız xeyir. Gününüz uğurlu olsun. Çox sağ olun. Çox gözəl mövzuya toxunmuşsunuz. Təşəkkür edirəm. Mətləb bəy? Bəli, bəli, bəli. Mətləb bəy, kişilər neçə yaşında ailə qura bilər və yaş fərqi nə qədər ola bilər? Mənlə yoldaşımın arasında yaş fərqim 20 yaşdır. Çox da xoşbəxt deyil. Bugünlərim yaşın İlhamı xanımı bir mühansı var idi. Yaşın fərqi yoxdur. Mən sizlə razı deyiləm ki, 20 yaş, 22 yaş, bu yaşda evlənmək olmaz. Amma mənim yoldaşımla çox xoşbəxtəm.
Kəsə belə bir ailə qismət olsun siz inşallah. Çox xahiş edirəm Mətləb bəy. Yoldaşınız da bir telefonu verin, ondan da soruşaq. Görək o sizlə eyni fikirdədimi. Mətləb bəy. Alo. Evdə kimin sözü keçməlidir? Evdə kişinin. Kişinin sözü keçməlidir? Bəli. Bəs bir yerə gedəndə, hansısa bir məclisə gedəndə, hansısa bir toyda ola bilər, adı günü də ola bilər və yaxud da şəhərə gəzməyə gedəndə, eyni yaşıt mı kimi görsənirsiniz, yoxsa o 20 yaş fərqi hiss olunur mu sizə kənardan izləyən insanlar üçün? Mən sizə deyim, bizim xoşbəxtliyimiz, bizim o insanlara ötürdüyümüz müsbət enerji yaşı bildirmir. Yaşını bildim. Onda qocaltmışsınız ki xanıma. Əlbəttə ki. Özüm cavan qalmışam. Ooo, bax alqışlayıram mən sizi. İndi cavan saxlayan sizi sizin evdəki xanımınızdır. Bəli, o sevgidir, o tabi olmaqdır, bir-birini anlamaqdır. Sağ ol. Çox sağ olun Mətləb bəy fikirləriniz üçün, xoşuma gəldi. Yəni, nömrəmizi bir daha səsləndirək. Əziz tamaşaçılar, baxın, əlimdədir, yazın, səsləndirəcəm sizin fikirlərinizi də buradan. Xanım və bəy arasında yaş fərqi nə qədər olmalıdır? Ümumiyyətlə, sizcə doğru yaş neçə yaşda ailə qurmaq üçün 055-414-01-06 nömrəsinə zəng edib və yaza bilərsiniz. Əlimdədir, yazın, oxuyacam burada. Deməli, Mətləb bəy deyir ki, xanımla xoşbəxtdir. Mən xoşbəxt olmaz deyə bir fikir üstündə dayanmıram. Sadəcə 20 yaş fərqinin sən lazım olmadığını. Bax 20 yaş məsəl üçün əgər 40 yaşındakı bir oğlan. Bəli. Hələ də 30'lu yaşların ağlındadırsa. Sən niyə elə düşünürsən? Ay, və 20 yaşındakı bir xanım çox böyüyübsə və bir 25 çünki qadınların düşüncələri 24 yaşa qədər təkmilləşir, oturur yerinə. Bunu bir xanımlar məncə məndən razılar. 18, 19, 20, 21, 22, 24-25 yaşdan sonra artıq sən nə istədiyini bilirsən. Və bu düşüncədə, bu dərakədədirsə evlənə bilərlər. Və o bəy 42 yaşı olmasına baxmayaraq humanist isə, xanıma dəyər verirsə, evində kişiliyi, böyülüyü bilirsə, onda olar. Amma çox təəssüf ki, biz bunu bilirik ki, adətən bu Azərbaycanda daha çox fürsət alıb, düzdür, başqa ölkələrdə də var. 42 yaşındakı bir bəy niyə 20 yaşındakı bir qız almaq istəyir, biz hamımız bilirik. Niyə? Dili olmasın, sakit olsun. Kimdir 20 yaşındakı qızın dili yoxdur? Yəni ki, belə düşünürlər də. Xeyr, elə deyil. Sadəcə olaraq 42 yaşında olsun, laf 45 yaşında olsun bir kişi 25 yaşında bir xanımı bəyənə bilər, onunla ailə qura bilər və xoşbəxt olarlar, sağlam və xoşbəxt övladlar dünyaya gətirə bilərlər. Ola bilər. Oo, demək, hal-hazırda bizə baxan tanınmış jurnalist Ümid Bəbirov deyir, bizə telefonla qoşulmaq Ümid, istəyir. Ümid, xahiş edirəm, məni yox. Ümid, məncə sən mənim fikrimlə razılaşacaqsan. Alo deyə Ümidə, alo. Əlləküm, salam. Əlləküm, salam. Mən bilirəm, siz ATV telekanalının düz yaxınlığında yaşayırsınız, düzdürmü? Bəli, həmsində eyni əraxtıda yaşayırıq demək olar. Cavar bəy, bəli. Aysel xanım, bir daha sabahınız xeyir olsun. Sabahınız xeyir. Bax, səhərin gözü açılmamış, mən yenə əsəbləşmişəm. Ay qardaş, yaş, hər kəsin özünə bab yaşı var. Bu nə deməkdir, 42 yaşımda 20 yaşdı mən qıza evlənmək istəyirəm. Talib Talihə demək istəyirəm. Talib Talih, sən vaxtında evlənsəydin, sən 20 yaşında evladın olurdu. Belə pis örnək oluruq, biz. Olmur belə, düzgün deyil. Pis örnək oluruq. Ümid, belə çox... Belə şeylərə diqqət eləmək lazımdır. Ümid, çox sərt reaksiya versən, nə yəsinə qalsa. Düz deyil, o 42 yaşındakı oğlan 10 il sonra neçə yaş olacaq? O qızın neçə yaş olacaq? Onlar nə danışacaqlar? Bir-birini necə başa düşəcəklər? Biri A deyəndə, obusu B deyəcək. Olmaz belə, o cavan qız. Cavanın cavan yaşı var. Biraz yaşı ötmüş insanın özünə bab insandan ailə həyatı qurmalıdır. Bəlkə adamın daxili çox gəncdir. Əki, nə daxili, sən canı, nə daxili? Daxil necə gənc olur? Daxil gənc olsun 5 il, daha 20 il. Bir dənə bax, mən, bəs yaxşı qadının yaşı yüksək ola bilərmi? Misal üçün, oğlanın... Yo, qardaş, evin kişisinin yaşı, mən elə hesab edirəm ki, evin kişisinin yaşı yüksək olmalıdır.
və o aralarında 20 yaş yox. Eybi yox, 5 yaş ola bilər. Yenə lap belə eybi yox. Yenə 10 yaş ola bilər. Nənələrimizdə, babalarımızda görmüşük belə şey ki, yəni biz təcrübəmizdə görmüşük ki, 10 yaş arasında olan çox yaxşı münasibət gedir. Ta 20 yaş yox da, 20 yaş olmaz axı. Evladı yaşında adamla evlənmək nə dərəcədə düzgündür? Nə qardaş? Vallahi mən belə danışıram, sonra mənə qınayırlar sosial şəbəkədə. Mən qınamıram. Qardaş, mən şəxsən sənin yanaşmanı düzgün görmürəm. Niyə görmürəm? Çünki səhərin gözü açılmayıb. Bax sənin xətrini çox istəyirəm. Sən Allah mən səninlə qırışmayım. Səhərin gözü açılmayıb, məni işləndirmə. Ay qardaş, bir dənə 43 yaşında insan, lap 45 yaşında bir kişi. Talıba sən Allah 42 yaş vermək olar? Yox. 40 vermək olmaz. Mən verirəm 40 yaş. Yox, bu harda yazılıb? Bax bu hansı bir kağızda, sənəddə yazılıb ki, 42 yaşında kişi 20 yaşında qadını ala bilməz. Bax 70 yaşındakı bəy belə. Düz gəlmir axı. Düz gəlmir. 20 yaşında qız gəncdir. O hələ balı ilə, paltarı ilə, dırnağı ilə, makyajı ilə ona daha çox maraqlıdır. Nəinki ailə məsələləri. Bildiniz necə? Ona görə hər kəsən öz yaşına uyğun evlənməlidir. Yaxşı, 25 yaşındakı bir kişi 20 yaşındakı bir qızı alıb evində xanımı edə bilərmi? O yaşıddır. Bəli, onlar eyni kafada, türklərin sözü olmasın, eyni kafada olan insanlardır. Ay, siz... Siz hansı kafadan danışırsınız? Bax, deyir ki, Ümid deyir ki, onlar nə danışır? Yox, çox yanlış fikirdir. Ümid deyir ki, 42 yaşında bəy 20 yaşında qız alıb, onunla nə danışacaq? Məsələ odur ki, Ümid, o yaşında bəylər danışmağa almır onsuz da o qızı. Susturmağa alırlar o 20 yaşındakı qızı. Ona görə də önəmli deyil ki, siz niyə ancaq kişiləri susturmaq üçün ailə quracağını düşünürsünüz? Bu yaxınlarda mən bir toy aparırdım. Toy aparırdım. Bəyin 48 yaşı var idi. 48 yaşı var idi. Gəlinin 29 yaşı var idi. 29 yaş? Bax, mən sənə bayaq nə dedim? 24 yaş, 25 yaşına qədər qızların artıq öz xarakteri formalaşır. 29 yaş, onsuz da bir xanım üçün artıq ailə qurum gecikirəm deyə düşündüyü yaşdır. Demək, bir dəqiqə, onda siz həm Ümid, həm də sən belə bir fikirdəsiniz ki, yaş artdıqca olan fərq olar, fərqə icazə var, aha, amma az olanda icazə yoxdur. Bu nə yanlış fikirdir? Çünki düşüncə dəyişir. Çünki düşüncə oturur yerinə. Ümid, 29 yaşında bir insan. Xanım, alo, ad boy verib, bəlkə durub gəlir buraya. Ümid istəndi. Ümid, axşam bizim nəsənə də gedəcək bu əsərdə. Bəlkə gələsən, bir yol keçirsən də, yoldan keç gəl burada bir müzakirə eləyək. Amma mənə çox maraqlıdır, 29 yaşında bir xanım, 48 yaşında bir bəyə ərək edə bilər, buna normal baxırsınız. Yox. Bax. Amma 40 yaşında bir bəy, 20 yaşında bir qız alanda normal baxırsın. Normal baxmıram. Birinci burada istisnalar var. Bir, çox üzr istəyirəm o toyu olanlar, yəni belə deyə bilmədən danışmaq kimi çıxmasın da, amma belə hallarda adətən biraz maddiyyatın önəmi var. O 48 yaşındakı bəyin ola bilər ki, bəlkə də maddi durumu yaxşı olduğu üçün xanım ona hədiyib. Zəngimiz var, qəbul edək. Zəngimiz var. Alo. Alo. Sabahınız xeyir, Sevdə xanım. Sabahınız xeyir, var, belədəsiz. Çox sağ olun, var olasın. Siz necə fikirdəsiniz? Valla, mən istəyərdim, mən qardaşımın 28 yaşı var. Aha. Evləndirəcəyik, Allah qoysa. Yaxşıdır, vaxtıdır. 28 yaşında oğlanı 25 yaşında qız almışım. Aferin, aferin sizə. Bax, gedib 18 yaşında qız axtarmamışsınız. Yox, yəni 18 yaşında qızı mən axı gətirib öz müdümə sala bilmərəm ki. Niyə, ay Sevdə xanım, niyə o fikirdəsiniz? Bəli. 18 yaş qızla ailə də qura bilər, evinizə də gətirə bilərsiniz. 28 yaşı var oğlanın artıq. Nə olsun? 18 yaşında qız gəlir, mən elədiklərini bilmirdik. Hələ mən o başa sarım, mən bağışlayıb, üzr istəyirəm hər kəsə, böyüklərim, mən də o yaşda qızım var. Axı, mənim qızımı da istəyirlər, 18 yaşı vermirəm. Ən azı 24 yaşı olsun verim. Aa, gersiz qızınızın 25 yaşı olana qədər ailə qurmasın yəni. Bəli, olmaz. Aha, o elə gedin, başqa, öz yer, nə qədər istəyir dağında, çoyaq ortağa gedir düşür, başqa ortağa gedir düşür. Mən gözəl qardaşım, yanınızda o gözəl həmşarızı dəstəkləyir, axı, hər xanım bizdir. Sağ olun, ay Sevdə xanım, çox sağ olun. Bu sizin fikrinizdə hörmətlə yanaşıram, amma... Sağ olun,
Amma bütün səni gözləyirəm mən. Can, Göyçay salamlar. Göyçayın narını da çox sevirəm. Ağzım sulandı. Qurbandır sizə. Göndərin, göndərin bir dəfə bizə Göyçay narını. Çox sağ olun Sevda xanım. Sizə böyük hörmətim var, bir qardaşım kimi. Əllərinizdən öpürük. Var olasınız, çox sağ olun. Çox sağ olun Sevda xanım. Biri yazıb ki, 25 yaşında ailə qurmuşam. Yoldaşım 38-33 yaşı var idi. 8 yaş fərqimiz var. Çox xoşbəxtik, elhamdülillah. Mənlə eyni fikirdədilər. Daha sonra yazanlar hələ də var, oxuyacağım bunları. Mənim fikrimdə olan bir adam var mı? 40 yaşında bir insan, 20 yaşında bir xanım ala bilər. Biri yazıb ki, 20 yaş kişinin böyük olmağı düzgün deyil. Kişilər onsuz da az yaşayırlar. Kişi rəhmətə gedəndə qadın yetim. 42 yaşında kişi gəl, İraq olsun, İraq olsun. 60, 65, 70 yaşında rəhmətə gedəndə xanım. Bax, mənim qardaşım 31 yaşında ailə qurub. Biz qardaşıma, məsəl üçün, təqdim qızlar belə danışanda, 18-19 yaşında qızlardan danışanda qardaşım deyirdi, xeyr, mənim 31 yaşım var, o uşaqdır, o mən onu necə başa salacağım, mən nə düşünürəm deyə. Ona görə də ən azı 22-23 yaşın üstündə. Bugün bizdə praktika keçən Aysimanın neçə yaşı var? İndi gör bir dənə alo deyək. Uşaqdır da Aysiman. 18 yaş var və bizdə burada praktika keçir. Alo. Hikmət bəy. Alo, Hikmət bəy. Salam, hər vaxtınız xeyir olsun, sabahınız xeyir olsun. Hər vaxtınız xeyir olsun, Hikmət müəllim. Kim zəng eləyir? Bilmirəm ki... Biri məni dəstəkləyəcək, yoxsa yox. 40 yaşında bir kişi, 20 yaşında bir xanımla ailə qura bilərmi? Yox deyim, yox. 20 yaşında, bu səhv etmirəmsə, yəni düzgün yanaşma deyil. Yəni, böyük fərq var aralarında. Hikmət bəy, neçə yaşınız var? 35. Ailəlisiniz? Bəli, bəli. Neçə yaşında qız almışsınız, xanım almışsınız? Bizdə belə götürsək, yəni yaş eyni. Eynidir. Eynidir yaş. Ha, nədə olar? Neçə yaşda ailə qurmusunuz? Yaxşı belə sual verək. Ailə quranda neçə yaşınız var idi? Bizdə 25. 25. Televizorun səsini alarsınız. Efirdən baxırdı ya, orada səs qarışıb. Yəqin tələbə yoldaşı. 10 il bundan da bax, ailə qruplar, hər ikisində 25 yaş var, o da normaldır. Allah xoşbəxt eləsin. Çox sağ olun, təşəkkür edirəm. Çox sağ olun, Hikmət müəllim. Biriniz də mənim tərəfimdə durun da, bu nə haqsızlıqdır belə. Reklamlardan sonra biz hələ də davam edəcəyik. Amma reklamlara qədər əlaqə nömrəmizi deyək, 055-414-0106. Siz deyin görək, kişi ilə qadın arasında yaş fərqi nə qədər olmalıdır ki, sağlam bir evlilik olsun. Bizə yaza bilərsiniz, baxın, oxuyacaq. WhatsApp hesabından yaza bilərsiniz. Musa Musayevin səhhətində nə baş verir? Məşhur müğənni ağır durumda. Musayev canlı yayıma gələcək mi? Birazdan.
Rezil edeyip gülsün, bunu hamı bilsin. İgidi çok mertti, dallar oldu dallar. Dallar oldu dallar, dallar oldu dallar. Düşmene bir dertti, dallar oldu dallar. Dallar oldu dallar, dallar oldu dallar. Kimi güdretli, kolları güvvetli, hürmetli, izzetli, eşke sedagetli, igidi çok mertti. Başı qalmaqallı dağlar oğlu mahnısı ilə başladı. Sabahınız xeyir olsun Tərənə xanım. Sabahınız xeyir olsun. Sabahın xeyir olsun Azərbaycan. Sabahınız xeyir olsun bizi izləyənlər, bizi dinləyənlər, bu qədər səhər tezdən yuxudan duranlar, bizə baxanlar və siz də çox sağ olun. Bizi dəvət elədiniz, öz verilişinizə minnətdarıq sizlərə. Sizi dəvət etməyənlər var ha, burada əslində dəvət etmək istəyirlər deyin biləsiniz. Bu mikrofonu verək Qumrala. Sabahın xeyir olsun qız. Mikrofonu var Qumrala. Yaxanınızda mikrofon var. Mikrofon. Aha, sevgimə lazımdır. Gizlənib. Gizlənib. Sabahınız xeyir olsun. Mən də bütün tamaşaçıları və sizləri salamlayıram. Sabahınız xeyir olsun. Necəsiniz? Hər vaxtınız xeyir. Biz yaxşıyıq. Siz necəsiz? Mən biraz yuxuluyum. Hal-hazırda hər şey ayıla. Sizləri sözündən istələdim. Sevgim, necəsən? Buyur. Sevgimdə bir obraz var. Elə bilirsən, sual verəndə qorxmaq lazımdır sevgimdən. Yox, yaşayım. Yox. Oxşamırsan ha. Nə anana. Atasına oxşayır. Nə bazına. Evvel ata tərəfə çəkmişsən. Sevgim qeyri-adi uşaqdır. Biraz belə nə bilim, səsi ağır, oxşuyur. Çox ağırdır. Səsi mənə yox, səsi də qeyri-adidir özü də. Biraz qalın fasan. Sənəsi də. Oxuyanda gələrsiniz deyin özünüz. Sevgim 11-ci sinifdə oxuyur. Məndə mikrofon var. Sevgim 11-ci sinifdə oxuyur. Mən onu, üzü 5 dənə verilişə çıxmışıq, heç birini apara bilməm. Bir gündə bura məktəbə gedirəm, mən deyir, getmək istəmirəm sənin verilişlərdə. Gəlin, əyləşin. Bir çox maraqlı bir sualım var. Əyləşənə qədər, bir dənə bura baxın. Bax, bir dənə bura baxın. Birazdan gelin. Bunların qiymətlərini biləcək. Sərvət gəlib, bütün evi tanıdır. Hamısı. Hər barmaqda buna bax, Ələmsə. Hər barmaqda. Hər barmaqda onlara baxın. Oyda. Sevgimin bir dənə sağ. Sevgim bir dənə sağ. Mən sağ. Gəlin bura, gəlin bura. Sevmir takıb takışdırmaq. Aha, İmişlidən telefon zəngimiz var. İmişlidən zəngimiz var. Günel xanım zəng eləyib. Alo deyək ki, burada eləşin, bax burada. Qumal, ki sən orada eləşin. Eləşin, buyurun. Alo. Alo, salam xanım. Sabahınız xeyir olsun. 40 yaşında bir bəy, 20 yaşında bir xanımla ailə qura bilərmi? Aha. Sağ olun, çox sağ olun. Qısa da xanım. Biriniz də mənim tərəfimdə durun da, nə olar ki? Yaxşı, niyə qura bilməz? Səbəbini izah eləyin. Yox, insan özündən 5 yaş, tam 5 yaş. Böyüklə ailə qursa, yaxşı olar. Aha. Bəs xanım böyük ola bilərmi? Misal, oğlanın var 30 yaşı. Həyatda özü yaşda xanım, ailə qurmuş. Ona görə istəmələr, uyğun olmaq yaxşıdır. Bəs oğlanın olsa 30 yaşı, xanımın olsa 40 yaşı, bu olar mı sizcə? Hə, ən azı 10 yaşı olar. Olmadı ki bu. İmişlidən zəng vurmuşsunuz, bütün imişliləri də salamlayırıq burdan. Çox sağ olun zənginiz üçün. Nə qədər ki, mənim dediyimi deməsəz də təşəkkürlər zənginiz üçün. Onu deyim ki, tamaşaçılarımız çox sağ olun, dayanmır. O qədər yazan var. Sən niyə orada oturmuşsan qız? Demək, mənə dedilər ki, Zahar burada əyləşsin ona görə. Mən elə eşitdim. Yox, səhv eşitdim. Heç nə olmaz, zarafat eləyir. Deməli, Zahar bir nəfərin yazdı. Çox adam yazıb, düzdür. Gəl o yazını oxuyana qədər, Tərənə xanım. 40 yaşında bir kişi.
20 yaşında bir xanımla ailə qura bilərmi? Bilirsiniz, bizdə ümumiyyətcə Azərbaycanda belədir ki, yaşlı kişilər gənc xanımlara meyillidir. Aha. Çox meyillidir. Bu biraz da anlıq. Yox, yox. Ümumiyyətcə, yəni bu belədir də. Siz desəsiniz. Qura bilərmi, bilməzmi? Onu deyin birinci, yo, sonra bilə, yazılanı oxuyacaq. Bilər, bilirsən, həyatını gözə alsa bilər. Niyə? Çünki 40 yaşında kişi 20 yaşında qız alanda... 20 ildən sonra da bəlkə rəhmətə getdi. O qız başqası ilə ailə quracaq. Sevgimin hər kəs 20 yaşı olanda 40 yaşında bir yaxşı həyata, işi, gücü, pulu yerində olan birisi gəlsə ki, ailə qurmaq istəyirəm. Sevirəm sevgimi, verərsiniz? Mən ailədə, yəni o seçimləri vermişəm öz uşaqlarıma ki, Qumral da özü seçib, Fidan da. Mən sevgi məsələlərinə biraz bilirsiniz də, bizdə sevgi çox önəmlidir bizim ailəmizdə. Yəni bizim hər zaman başımızın üstündədir sevgi. Çünki ailədə hər şeyə sevgi, uşaqlarıma sevgi, yoldaşına sevgi. Hətta övladımın adına ona görə sevgim. Bəli, sevgim, bəli, sevgim. Sevgi olan yerdə, yenə deyirəm, deyir, nədir, boynumuz qıldan incədir, amma o baxır seçimə, kimin seçimi necədir, amma mən yox, mən elə əleyhinəyəm. Deməli, tamaşaçımızın biri yazır ki, Zaur, yazır, ümür dil ilə danışdı, elə bir 70 yaşı var. Sevginin yaşı olmur, gözəl bir fikir səslənir. Bax, sənin tərəfində tamaşaçı. Mənim tərəfimdədir, deyil. 26-28 nömrəli tamaşaçı yazır ki, Üzeyir Hacıbəyev də Məşədi İbadı başa düşmədiyi kimi, siz də başa düşmüşsünüz sevgini. Üzeyir Hacıbəyev 50 yaşına çatanda anladı ki, Məşədi İbada şər atıb. İnsan hər zaman cavanla ailə qurmaq istəyir. Həm kişi, həm də qadın. Vaxt gələndə anlayacaq. Amma o dövrdən bu dövrə çox şey dəyişib. Ona görə də, nə olsun ki, Zaurun tərəfindəsiniz? Nəsə, burada dərin söhbətlər var. Alo deyək, tamaşaçımız var. Alo, zəngimiz var, alo. Alo. Sabahınız xeyir olsun. Salam. Haradan zəng vurmuşsunuz? Bakıdan zəng vurmuşsunuz. Bakıdan zəng vurmuşsunuz. 40 yaşında bir kişi, 20 yaşında bir qadınla ailə qura bilərmi? Yox. Bilirsiniz necədir, bu düzdür, yaş həddi bir-birindən çox olanda, yəni belə çox yaxşı görünmür, çünki kişi tez qocalır, qadınsa cavandır, biraz orada yəni fərq görünür. Amma tək o şey deyil də, yəni insandan gələ həm düşüncələr də eyni olsun, dünya baxışları da eyni olsun, oturub söhbət eləyəndə onlar bir-birindən söhbət eləyə bilsinlər. İndi yəni baxmayaraq ki, kişinin məsəl üçün 40 yaşı var, qadının 25 ya 20 yaşı var, ola bilsin onların söhbətləri tutar, ola bilsin onların dünya baxışları eynidir. Əgər söhbətləri tutarsa ailə qura bilərlər də yəni? Hə, onların zövqləri, dünya baxışları eynidir də, qura bilərlər. Amma qaldı ki, onların görünüşləri, ya kişinin tez qocalmağı, qadının cavan qalmağı, biraz orada problem var. Yəni, qadın çox cavan qalır da, kişi də yaşdaşı. Çox böyük problem var, çox böyük problem. İndiki zamanda biraz da bu kosmetik, estetik müdaxilələr var. Onsuz da yaşlıdın olan bəydən sən 10 yaş cavan görsənirsən bu prosedurların nəticəsində. Vay, o gündən 20 yaş fərqin var, atan yaşında, baban yaşında görsənirəcək. Yox, fərq düzdür, çox pisdir yaş fərqləri. Çox sağ olun, zənginizə görə. Ancaq əgər bunlar bir-birləri ilə özlərini xoşbəxt edirlərsə, onların düşüncələri eynidirsə, yəni qadın narahat deyilsə o kişidən, onda məncə bir də yaşaya bilərlər. Təşəkkürlər, var olasınız, mən də eyni fikirdəyəm. Bizim qudamız, deməli, Şirvanə xanım. Murtuz müəllim, onların arasında 20 yaş fərq var. Var, Fidanın ikinci. 20 yaş fərqləri var. Bax, indi inanırsınız, onlar yan-yana oturanda da gedəndə də atabala yoldaşı. Belə bir ki, atabaladılar. Ər-ərvat yox, atabala. Çoğunu deyilər. Murtuz müəllim yaxşı görsənir. Amma Şirvanə xanım çox gənc. Gənc görsənir. Sağ olsun həkimlər. Heç bir estetik əməliyyatı da yoxdur, heç bir həkimə də getməyib. Musa bəylə aranızda neçə yaş fərqi var? Bayaq dedi, çox... 5 yaş. 5 yaş. Amma neçə yaş cavan görsənir Tərənə xanımın? Düzdür. Tərənə xanımın normal görsənirlər. Qumra, 40 yaşında bir kişi, 20 yaşında bir xanımla ailə qura bilərmi? Məncə bilər, çox normal baxıram belə bir şeyə. İndi siz deyirsiniz ki, kimsə yaşlı görsənir, kimsə cavan, xanımlar cavan görsənir və yaxud da daha da cavan olsa, lap gənc görsənəcək. Amma mən deyərdim ki, elə deyil. Talıb Tali. Bugünləri bəzi kişilər var ki, elə bayağı yaşı var, amma qəşəng də görsənir. Bəli, dünən Talıb Tali dedi ki, mənim 42 yaşım var rəsmi, sənətdə 42 yaşım var. Amma mən 20 yaşında xanımla ailə qursam, normal baxarsan? Bəli, baxaram.
Tək ki, onu ürəyi istəsin, seçsin. Valla, Talib Kali buradan yəni, çox sevirəm. Əslində, sənətinə özünə hörmət etdiyim bir yəni, sənətçimizdir. Amma, yəni ki, o seçibsə, onunla cavanlaşacaq ruhu, daha gəncləşəcək, Bəli. Daha gözəlləşəcək sevgilər. Yaxşı, onun bizdə... ruhu cavanlaşacaq, xanımın ruhu niyə qocalmalıdır ki, ki, o yəni? Niyə ki, xanım əgər sevirsə, o da onunla xoşbəxt. Bəli. Onun da o sevgi varsa... Adamın fikri var, dəymə, dəyişdirməyə sevgi çalışma. Sevgi varsa başqa. Bir deyimdə var ki, el arasında, yəni qədimdən qalma bir sözdə Bəli. Deyil. Qocaya gedən quyruq yer, cavana gedən yumruq yer. Bəli. Belə bir şey. Alo, deyək bir dənə də Bərdədən zəngimiz var. Alo. Sabahınız xeyir olsun. Özünüzü təqdim edin zəhmət olmasa. Bərdədən Günel xanım. Bərdədən Günel xanım. 40 yaşında bir kişi, 20 yaşında bir xanımla ailə qura bilərmə sizcə? Yox, yox, xeyir, xeyir. Çox sağ olun. Necə konkret qısa? Çox sağ olun. Niyə? Niyə qura bilməz? Çünki mən yaşlara uyğun gəlmir. Həm də nə bilmir. Bir çölə çıxanda məncə xanım bəydən utanar. Ki, yaşıqlarına baxanda məncə utanar. Günel xanım, siz ailəlisiniz? Bəli, bəli. Yəni, yoldaşınızla yaş fərqiniz varmı? Belə, yoldaşım məndən 3 ay balacadır. 3 ay balacadır, amma normaldır. Bəli, bəli. Belə baxanda kişi qadına balaca olsa yaxşıdır. Kişi balaca olsa yaxşıdır? Niyə? Bu tamamilə başqa bir fikirdir. Niyə? Ay fərqin. Niyə balaca? Niyə? Nəsə bağlantı kəsildi deyəsən. Biz təşəkkür... Nəsə... Nə bilim, Allah. Yaxşı. Çox sağ olun. Bərdəyə buradan çoxlu salam göndəririk. Bizim telefon xəttimiz orada qaynıyır yəni. Dəhşət dərəcədə çox zəng var. Amma çox üzrlü sayın, qoşa bilmirik çox zəngləri. Burada da yazılarınız var. Mümkün olduğu qədər oxumağa çalışacaq. Nə qədər vaxtımız var? Hələ var, var, vaxtımız var. Deməli, bu bir iki nəfər də yazıb ki, mənim də 13 yaş fərqim var, amma mən xoşbəxtəm. Ola bilər, biz sevgidən danışmırıq. Ola bilər, 20 yaşındakı bir xanım, 40 yaşındakı bir bəy sevə bilər. Bəli. Bu sevgi azaddır. Biz ailə qurmaqdan da. Çünki Talib Taliyə demədi ki, mən sevirəm 20 yaşındakını və onu sevirəm. O sevgi heç vaxt, heç kim qarışa bilməz. Mən Talib Taliyə dedim, mən təqiqlə ailə qurmaq istəyirəm. 20 yaşında da bir xanımla ailə qura bilərəm və çox qınanıldı bu sosial şəbəkələrdə. Ümumiyyətcə, sevsən, o sevgi baxmır ki, yaşın nə fərqi var, sevgi varsa əgər. Bəli. Əgər ki, sevgi varsa, oğlan balaca da ola bilər, böyük də ola bilər, xanım. Bax, bir xanım, bir gənc bir oğlanı sevsə, çox qınağa çəkərlər ona. Çox qınağa çəkərlər ki, necə yəni bu özündən yaşca bir balaca oğlan sevdi, onu ailə qurdu. Amma kişi necə olur ki, kişinin 50 yaşı olur, gedir 18 yaşında da qız alır. 20 deyirsiniz. 18 yaşında. Amma kişilər qınanmır. Niyə? Heç vaxt da kişilər qınağa bir təkəbilmir. Kimi dünəndən Talib Taliyə qınıyırlar dəhşətə, yıxıb sürürləri qınamırlar. Yox, o Talib Taliyin şəxsi fikridir ki, istəmir yaşlı bir xanım alsın, istəyir gənc bir xanım alsın. O, onun şəxsi fikridir. Biz onun şəxsi fikrinə hörmətlə yanaşırıq. Sadəcə olaraq... Yaxşı edir, amma düz eləmir. Yaxşı edir, düz eləyirsə də yenə də o özünün şəxsi fikridir. Fərhanə xanım, Dağlar oğlu mahnısı ilə başladınız. Dağlar oğlu mahnısı ilə... Bu mahnıya görə bir-birlərini təhqir eləyənlər gördük biz bu verilişdə elə. Siz aparıcılar ailəmi qarışdırırsınız bir-birinə. Bizə heç nə, bax, niyə gəlib o mahnını oxuyub, bizə burada material verirsiniz? Necə danışmayalım? Material verin, mən indi deyəcəm, yo, əcəb edirsiniz. Yox, icazə almışsınız mı? Deməli, mən onu birinci icazəsiz oxudum. İcazəsiz oxudum. Sağ olsun, sağ olsun Ayaz, buradan salamlarımı deyirəm. Ayaz gənc bir oğlandı, 31 yaşı var, yaşını soruşmuşam. Çünki o dedi ki, mən çox sevinirəm ki, siz mənim mahnımı ifa eləmişsiniz. O, heç bir, yəni, belə, nə deyirlər? Pul istəmədi sizdən? Yox, heç bir pul istəmədi, yəni, haqqına girməyə. Yəni, halallığını da verdi, dedi, çox qəşəng oxumusuz, oxuya bilərsiniz. Afət Fərman qızı ilə münasibətləriniz necədir? Çox əladır Afətin münasibətləri. Bəs yaxşı, indi, vəfa ilə da əlaydı münasibətləri. Mənim? Yox, Afətin. Vəfa ilə da münasibətləri əlaydı, hətta bu mahnını zəng eləyib. Onlar ikisi də yaxşı qızdır, qulaq asın. İndi ki, ikisi də oxuyub, hərəsi öz səsində özü üçün, yəni qəşəkdə oxuyublar. Amma mən bu mahnını doğrudan deyim ki, mən heç bir üzgərə səmirsən, mənim birbaşa adamam. Mən bu mahnını Afəti izlədiyimə görə, Afətin səhifəsində görmüşəm. Hətta heç bəyənmədim mahnını. Bəyənmədim. Deyirəm, bu nə mahnıdır? Afətdə var, antika var, şeylər oradan-buradan dartıb çıxardır, ekskluziv. Onda birinci Afət xanım oxuyub bunu. Siz birinci onda işləmişəm. Birinci, mən birinci onda işləmişəm. Yəni, siz cəfada yox, Afətdən. Yox, bu Ayazın mahnısıdır. Birinci Ayaz oxuyub bunu.
Ayaz da bunun peçatını koyur. Yok, ben başka Ayaz'dan bir sual sonra bunu birinci okuyan kim oldu? Mənə o maraqlıdır. Vəfa, onu bəllidir. Vəfa. Herkesin ama mən, siz deyirsiniz Vəfa, mən ama Afət'in ifasını değişmişim. Ay, sonra, niye? Afət Vəfadan zaten sonra okuyup bunu koyaq kenara. Bir, mən bir şey demək istəyirəm. Vəfa ilə Afət'in münasibətleri çox əladır. Necə deyirsiniz əladır mənim Vəfa xanımla münasibəti? Ama bu mahniyə görə bir-birinə olmazın sözlərini dedilər. Yani siz indi mən düşünürsünüz, insanların... Afət Fərman kızı zəng eləyər, qoşlar bura və yenə də... Bayağıdan yok, deyirlər. Mən deyil. Artıq bəlli bilirəm deyə Afət Fərman kızı... Afət Fərman kızı zəng eləyər, qoşlar efirə və məni öpər, deyər ki, bomba kim olmuşsan. Vəfa elə düşünür, ha. Bəli, yox, elə düşünür söhbəti deyil. Biri var düşünür. Eləyəcək hətta, çünki deyəsən yazıb dostlarımıza. Eləyər və məni dəstəkləyər, deyər ki, çox da əla oxumusan. Əminsiz. Sevgim, neçə yaşın var sənin? Mikrofonu götürür zəhmət olmasa. 16 yaşım var. Tamam da 16 yoksa necə? Tamamdır. 17'nin içindesin. Bəli. Sən necə baxırsan bu fikrə? Mən neutral yanaşıram. Çünki hər bir insan azaddır və hər bir insan istədiyini eləyə bilər. Düzdür, bu həyatda barmağla sayıla biləcək qədər məsələn, elə bir məsələlər var ki, onların yaşı yoxdur. Bəli. Ümumiyyətlə, mamanın yox, bu mahnını oxumağına qarşı münasibətini necədir deyirəm? Yenə əvvəl dediyim kimi kim nə istəyirsə eləyə bilər. Oxuya bilər yəni. Bəli, oxuya bilər, nə istəyirsə oxuya bilər. Afətcan gəlib desə ki, pis oxuyub, oxumamalıdır, qadağa qoyuram. Nə reaksiya verəcəksən bir övlad kimi? Mən böylənişinə qarşı. Qarışmayacaqsan. Tamam, mənə çox maraqlıdır. Sən fərqli bir stildə oxuyursan. Bəli, çox sağ olun. Kimi daha çox bəyənirsən ifalarını? Birinci ailədə kimin? Yox, birinci ailəndən. Anan, bacın? Valla bizə qulaq asmır, biz musiqini qoyalım. Yox, qoy özündən alım o cümləni. Əslində belə çox qulaq asmıram. Yəni. Asmırsan anana qulaq as. Xeyr. İndiki gənclər çox fərqlidir. Balacalar qulaq asmıram. Yağmur xarici demişdi ki, anama qulaq asmıram. Rəqsən əlim qızı. Demək, indi reklamların vaxtıdır. Reklamlardan sonra Afət Fərman qızı nə deyəcək? Bu mahnını Təranə xanımın oxumağına, onu da biləcəksiniz. Amma indi yox da, biraz səbirli olun. Musa Musayev gələcək bura, yoxsa gəlməyəcək, onu da biləcəksiniz. Amma söz veririk, səhətində nə baş verir, məlumatları alacaqsınız. Mahnı ilə, bəlkə bir mahnı oxuyaq. Qumral. Bir də Qumralın çox gözəl rəqs qabiliyyəti var. Biz bir toyda, yox toyda yox, ad günündə amma mamandan papanın. Mən orada oynamışdım, çox izləyicisi olmuşdu. Gəl səni dəvət edək mərkəzə, bir mahnını ifa elə, sonra rəqsin haqqında da danışarıq. Bir o şanı da göstərərik. Gəlsin mahnımız. Boğazıma gede geldi can Başı belalı menem Ağlı havalı gezen Deli nazı çekebilmem ben Yatağından durandan akşama can yalan Bu kadar danışmaktan hiç mi yorulmursan Başımda onsuz da derdim var yaman Bir de sana ayrı bir veren Çoban
baban. Musa Musayev'in səhhətində nə baş verir? Məşhur müğənni ağır durumda. Musayev canlı yayıma gələcəkmi? Birazdan. Dəqiq bu evdən gəlmir. Sən bax anandan, bacından, atandan, hamısından yaxşı oxuyursan. Yox, sən dəqiq bu evdən gəlirsən.
Bəlkə sən. Yəni dağlar oğlu dinləyən qıza oxşamırsan sən. Sən inan Allah hamısından gözəl oxuyursan və məncə səni o doğulduğun yerdə dəyişdiriblər. Başqa bir səs olan insandan dünyaya gəlmişsən. Belə şey olmadı. Bəyin səsinin gəl burada əyləş qızım. Azca var. Gəl əyləş. Yox, zarafat elə. Amma inciməyim məndən. Doğrudan hamınızdan gözəl oxuyur, səs var. Oxuyur, gözəl oxuyur. Bəli. Nə deyirsən? Qumral, razı deyirsən bu fikirdən. Qumralın baxışlarına bax. Bir dənə bax, paxıllıq azada bax. Qumralın baxışlarına bax. Yox, paxıl deyiləm. Doğrudan deyirsiniz, mən də razıyam. Razısan. Əlbəttə ki. Qısqancıl olaraq bacılar deyirlər. Niyə o bacılar? Bacılar. Mən reallığı qəbul edirəm. Yəni, zar burada qısqancılıq, paxıllıq. Əslində bu günləri... Biz üçümüz eyni adamıq. Bizdə yəni... Fikirlərimiz, sözümüz. O eyni deyil, sizdən deyil. Yox, yəni canımız, qəlbimiz birdir. Canımız birdir, ətimiz, qanımız birdir. Ona görə ki, biz özümüz özümüzə paxıllıq etməriyik. Çünki... Kimə paxıllıq edərsiniz? Mən ümumiyyətcə paxıl olan insan deyiləm. Paxıl olan insanların baxışından, gözlərindən, sözlərindən bəllidir. Düz açıq sözlüyəm. Birbaşa sözümü deyə bilirəm. Sözümü deyə biləcək bir insanam. Amma məndə paxıllıq deyilən bir şey yoxdur. Çünki Allah Taala bütün gözəllikləri məndə cəmləyib. Allah Taala mənə hər şeyin gözəlini verib. Evladların gözəlini, mədəni, tərbiyəlisini verib. Həyat yoldaşının gözəlini, mədənisini, tərbiyəsini verib. Diqqətlisini verib mənə qarşı. Evin gözəlini, hər şeyin gözəli məndədir. Çoxları mənim yerimdə olmaq istəyir. Bəli. Kim olmaq istəyər sizin? Ola bilmədilər. Ola bilmədilər. Çox adam istəyir mənim yerimdə olsun. Bu camiyədə? Bəli, o elə qınayanlar var. Ay, belə. O insanlar elə mənim kreslomda istəyir otursun, amma mən kreslomda bərk oturmuşam. Heç kim durmuza biraz... bilməz əs, sonra. Bir sual verim sizə. Buyurun. Əvvəl kimi sevirsiniz Musa bəyə? Məncə əvvəl qədər deyilə, bilməyəm niyə, 6-cı hissim deyir mənim. Siz bilirsiniz nə üçün? 32 ildir uşaq, 32 ildə ailəliyik. Sən bilirsən də. Bəli, əlbəttə. Hətta bəlkə də... Sən uşaqlığın mənim yanımda bilmirsən ona görə. Bəlkə də çox tamaşaçı bilmir. Tərənə xanım nikah şahidi mənə. Doğrudan. Doğrudan. Nikahlarının rəsmi. Sən uşaq bizəsə şahid olmadığın bir şey qalır. Yox, rəsmin nikah şahidləri mənə. İmza olaraq mən atmışam. Çünki mənim aparıcılıq və layihə rəhbər olduğum layihədə qanunu nikahlarını kəsmişdi Musa bəylə və hər kəs də orada iştirak etmişdi. Bütün ailə üzvləri. Bəli. Mən biraz dərid oluyam. Arada bir Musanı boşamışdım. Necə? Arada Musanı boşamışdım, Zahur gətirdi, bizi barışdırdı, zaksiyyət təsdən. O devirdə. Niyə boşamışdınız? Musa, nə bilim, biraz bilirsiniz də, dəli dolu adamdır. Biraz cıvırından çıxır hərdən. Onun cıvırına qayıtmaq üçün biraz qorxuzmaq lazımdır. Musanın ən böyük qorxusu məni itirməkdir. İtirmək qorxusudur. Ona görə infarkt olur. Mən kimi gözəl xanımın yanında infarkt olmaq lazımdır. Oy! Nə olub sizə? Özdə iki dəfə. O birinci infarkt deyəsən, birinci boşanmadaydı. Yox, bir il yoxdur o infarkt olub. Üç dənə stent qoydular, bəli. Onlarda ümumiyyətcə belə ailələrində var belə bir şey. Onun bir Allah rəhmət eləsin, cavan qardaşı rəhmətə getdi Talih. Bəli, Allah rəhmət eləsin, gəni-gəni. Elə bunlarda var, o təngi nəfəslik deyirlər. Hələ mən Musanı, mənəm Musanı belə saxlayıram. Ki, hələ yaxşı qalıb Musa. Görsünüz, bir dəfə infarkt keçirdi, öldü. Klinika ölüm keçirdi Musa. Onu mən ölümdən döndərdim. Üç dənə stent qoyuldu. Ondan sonra çox ağır bir vəziyyətdə oldu. Onu biz ağır vəziyyətdə rayondan Bakıya gətirdik. Yəni, infarktı bilirsiniz də, tərpətmək olmaz, çox yerlətmək olmaz. Onu buradan reanimasyona hamısı, bir dənə nələr elədim onun üçün. Görsən, həyata qaytardım onu. Allah uzaq eləsin, belə bir şeyin arzusunda da deyilik. Sadəcə olaraq, mən bilmək istəyirəm, sizin olan mülklər var ha. Elə bir mülk sizin üzərinizdədir, o heç. Bu mülklər kimin adınadır? Nə dəxli var ki, kimin adına olur olsun. Ailədə mülk, hər kəsin adına olur. Hamısı sevgimin adınadır. Yox, mən bildiyim qədər, necə? Sevgimin adındadır hamısı. Hər şey. Hər şey. Ev. Hər şey. Bağ, torpaq. 18 yaşından sonra. Nə dəxli var ki? Neçə yaşı? 18 yaşı yoxdur, 16 yaşı var. Varis kimi yəni sevgimdir. Varis kimi sevgimdir. Varis yox. Hər kəsin öz payı var. Bax, qızımın, böyük qızımın bir başqa payı var.
ortancıl qızımın, fidanın başqa fidanın başqa payı var. Qalan nə qədər də qalıb, ömrümüz yaşayırıq. Hamısı balaca son beşik, bu da sevgimindir. Sevgimindir. Siz həm də rəsmi nikahda olduğunuz üçün onsuz da belə bir müştərək alınıb. Yox, baxın, əziz tamaşaçılar, çox gözəl bilirlər ki, üzr istəyirəm Aysel, çox gözəl bilirlər ki, Musa bəyin ailəsi, nəsli sizə qarşı olan bir tavrı var. Bəli. Necə bir reaksiya olduğunu istəmirəm, sözlə deyəm. Bir rahat, sakit halda sevmirlər məni, niyə qəşək deyirəm açıq şəkildə? Sevmirlər məni. Qəbul etmirlər. Qəbul etmirlər deyəndə sevmirlər. Mənim, yəni məni Musa qəbul eləyəndən sonra kim... O 32 ildə insan, əgər heç mənə, ümumiyyətcə mənə özüm qaynanayam, Musa qaynatadır. Bizə yəni kiminsə qəbul edib etməyəcəyi heç maraqlı deyil. Heç indiyə kimi uşaqlar ata-anası, ata-babası, ata tərəfdən, yəni yoxdur bunları. Musanın atası rəhmətə gedir. Yəni əmilər də belə deyil. Əmsi deyəndə yox, görməyiblər. İndi belə-belə də efirdən zatdan görürlər, belə yox. Amma yoxdur yəni, ata tərəfdən bir qohum yoxdur yəni. Yoxdur. Ana tərəf var. Bəli. Yaxşı, onların münasibəti necə? Var mı indi Musanın digər qohumları ilə, qardaşı ilə deyək, digərlərini? Var, amma onları danışdırsan deyəcəklər, yoxdur. Var, amma. Yəni, indi infarkt keçdi, bir dəyən olmadı. Yox, qardaşı ilə danışmır, maması ilə danışır, qardaşı var, uşaqları ilə danışır. Nənənizi görmüsünüz, görüşmüsünüz, seçminiz. Nömrəsini bilirsinizmi, Tənənə xan? Bilmirsiniz. Deyirəm axı, bilmirəm, əlaqəm yoxdur. Yəni, Musa bəy infarkt keçəndə anası zəng eləmədi? Anası zəng eləmədi, yox, heç gəlmədi. Aaa. Telefonla mən onu telefonla, telefonla görüntü ilə yığdım. Çünki Musa nasılqı ilə aparırlar Musanı. Nömrəsi var sizdə? Yoxdur məndə nömrəsi. Bəs necə görüntülə yığmışsınız? Mən gəlini yığmışam. Gəlini? Gəlini ilə bir evdə qalırlar. Baharı yığdım, bəli. Baharın nömrəsi var mı sizdə? Niyə bağlanmaq istəyirsən ki, Baharı? Bağlayaq, bir danışdıraq. Hə, yığdınız görüntülü, nə oldu? Görüntünü yığdım, yəni anasına göstərdim ki, ağır əməliyyata gedir də. İnsan heç nədən suğurtalanmayıb. Bilmirsən, axı, sən girirsən ora, çıxarsan, çıxmayarsan. Suğurtalanmayan bir şeydir. Ona görə dedim ki, son dəfə qoy oğlu ilə görsün belə ekranda. Bu mənim ana ürəyimdir. Mənim ana ürəyim. Və hər zaman rəhimliyəm. Bir ki, özündən müğayət ol. Xəstə adam əməliyyata gedir. Necə özündən müğayət olsun ki? Orada onun əlbəttə ki, ananın nəvazişinə ehtiyacı var idi, ananın sevgisinə ehtiyacı var idi. Mən qadınam, xanımıyam, sevdiyiyəm, həyat yoldaşıyam, ömür yoldaşıyam, yanındayam, arxasıyam, dayağıyam. Mən. Amma ana bir başqadır.
Ya sizcə niyə? Əslində nəzir paylamalıdılar ki, bu cür, yəni gəlin, bu cür insan Musa müəllimə yəni rast gəlibsə, Musa müəllim deyirsiniz, ata deyirsiniz. Papa deyirlər, amma sadəcə öndə efirdə Musa müəllim. Yox, ümumiyyətlə ata deyə müraciət edirsən mi, Qumral? Ata yox, papa demişim. Ha da eyni də, Rus üstündə, Azərbaycanda. Siz bilmirsiniz səbəbini niyə qəbul eləmirlər? Yox, bilmirəm. Valla səbəbsiz, yəni biz də bu ailənin içindəyik. Səbəbsiz yarpaq əsimiz. Qulaq az bir dəqiqə. İllər keçib, mənim ehtiyacım da yoxdur, onlar məni qəbul eləsin. Çünki mənə lazım da deyirlər. İnanın ki, lazım deyirlər mənə. Bəlkə sən aparıcısan, sənin üçün maraqlıdır bu şeylər. Amma mənim üçün artıq, deyirik, poiz gedib ucu. Mənim üçün bu da maraqlıdır və indi baş verən reklamlar da maraqlıdır. Reklamlardan sonra biz Musa bəy ilə danışacaq. Eyni sualı Musa bəyə verəcək və onun cavabı mənə çox maraqlıdır. Hətta bura da gələ bilər Musa müəllim. Gözləyirik. Yeni ifalar olacaq kanalı. Dəyişməyin, bəli, gözləyirik. Aysiyyə çox gözəl bir söz dedi. Musa Musayevin səhhətində nə baş verir? Məşhur müğənni ağır durumda. Musayev canlı yayıma gələcəkmi? Birazdan. Ailəsinə xayiş edirəm, gəlin yanıma. Oy da! Ailə bugün... Üçü bir yerdə bir 1 milyon. Bu
bugün görək. Musayevlər ailəsi rəngərəng səhərə gələrkən nə qədər xərç çəkiblər. Ən qısasını konkretin aradan çıxardaq. Sevgi, de görək. Sevgi getdi. Sevgi getdi. Tərana getdi. Xanım evdə qızıl qoymuyor. Qalıb, qalıb. Danışa deyəndə onu gözləyici deyən. Hələ orada, əsas buradadır. Evin sərvəti buradadır. Bunu sonda danışır. Birinci sevgimi həll eləyək. Sevgim, nə qədər kostümün neçə yerdir dəstin? Sevgi paltar almış. Mama alır, mən hamısını ondan soruşur. Sevgimin kostümü 250 manat. 250. Aha. Ayağındakı krasovka. Yezilərim. Krasovka. Neçə yerdir? Onu da bacısı alıb 200 manatdır. 200 manat. 450 manat. 450. Hı-hı. Burada çox balaca, çox... Bu qızıldır. Bəli. Neçə yerdir? Onu hədiyə alıblar. Onlar ikisi də hədiyədir. Aha. Qiymətlərini bilmirik. O da bir 1000 manat. Sadı var. O da bir 800 manat. Brent diye çok yakından göstermeyi. Aha, 800. 2500. 2500 manat. Yaxşı, nə qədər oldu sevgimdə, dostlar? Min sevlərini hesabladıq. 2500, 450. Arginu, bəli, qızıldı. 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 Bu nə qədər oldu? Nə qədər oldu? 500, 1000. Yox, nə qədər? Bahadır, neçə idi? Bahadır, görsən bilir. Neçə idi? Yox, yox. Bu neçə idi? 3000, 3000. 3000. Haa, 3000 de 10 kıymetlidir. 3900 ne kadar? Keçdik qumrala. Umumi hesaplayarıq. Sevgim, ha, bir evden ne kadar? Ama qumral bir evden gelmir. Ne olsun? Sevgimde ne kadar oldu qızılları ile beraber? 3000 de. 6000, 900. 7000 manat. 7000 manat. 50 manatla başını bağlayalım. 7000 manat. Deməli, make-up və saç soruşmayacam qızımız. Hə. İndi gələk bura. Hələ buranı saxlayıram. Sərvət buradadır. Deməli, evdə taxmadığı bijuteriya aksesuar qalmayıb. Bir göstərək. Burada ilan. Burada ilan. Sorum harda ilan? İlan yoxdur. Burada bunlar neçəyədir aksesuarların? Aksesuarlarımın qiyməti deməyəcəm, çünki heç özüm də bilmirəm. Kim olub? Mən bunları sərgi mallarda götürmüşəm. Yəni, mənə veriblər reklam qarşılığında. Yox, yəni bu 100-200 manat. Mən bu verib almamışam. Reklam qarşı. Onu hesablamır. Geyimə keçəcəyi bilirəm. Bəli. Mən deyərdim, içindəki bahalı qız olsun. Yəni, siz ona verin. Allahım. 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 Onu bilirik, Qumral. Yaxşı, qiymətim de, onu bilirik. Yox, valla, mən sevmirəm belə şey. Demək deyəndə ki, adi gündəlik geyimdir. Nə qədərdir? Bax, bu cins haradasa... Dəst oldu, məncə. 100 dəstdir bu? Dəstdir. 400-500 var, yoxsa? Deyək ki, mən xoşlamam demək. Niyə deyək dedin, bu da bahadır. Sevmirəm, yenə dediyim ki, baxım, özüm bahalı qız olur. Görün, burada bir brend var, burada görün brend var. Ay, qız, yapma. Ha, anladıq. Var bir xeyləm qiyməti, nə qədər hesablayaq? 1500-2000 deyək, yoxsa deməyək? Deməyin, heç. Yaxşı, qumrala dəymə. Yenə dəymə, mən özüm bahalıyam. Bir lombardı, bir lombardı izində daşıyaq. Bəli, siz gəlin, sevgim, sən əyləş, Qumral sən də əyləş. Fərinə xanım, birinci ən qısasından başlayıram. Birinci dırnaqlarından başla. O da qızıl tozu deyil. Bahalı dırnaqlar. Qızıl tozu deyil. Var, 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 hər şey var burada. Qızıl tozu var dırnaq. Fərinə Qumralın dırnaqlarında qızıl tozu var. Yaxınlaşdırın. Bunu siz pilkalatdıranda, yonduranda nə edirsiniz o qızılları? On pilkalamır, o hazırdır, belə düzəldirlər qızlar özləri. Neçə yerdir dırnaq? Bahalı dırnaqdır. Qızıl tozuyla, deyəməyəm. 400 manata edir. 400 manata? 400 manata? Dırnaq. Bəli, dırnaqlar, qızıl tozuyla 400 manata. Amma tez deyək, vaxtımız, mahlarımız var. Üzük. Bu 6000-dir. Ooo, 6000. 6000. Bu 22000 dollar. Belə qəhət də qaşları. Tərinə Qumral hazırlıqlı gəlib. 22000 dollar, haradasa... Siz də brentini oxuyun içini də. Bəli, başa düşdüm. Bu da bilirsiniz də. Bəli, 38000. Nə qədər? Eşitmədim. Bu da brentdir. Nə qədər? 2000 də budur. Bu da 2000, 2000 də üzərinə gəlir. Bunlar da çoxdur, bunlar da çoxdur. Nə qədərdir? Baya yaxşı, bu lambar məhsulları nə qədər qiymət deyək? Nə bilim, çoxdur. Bir var, 5000, daha çox. Bilir, o bilinir, o bilinir. Bunu verin mənə. 5000 var, Tərinə xanım, qızıllarınız. Yox, daha çoxdur. Bunu qumral verim sənə. Hamısı toplasa. 1-10000. Yox, bunları ayrıca hesabladıq. Bu və bunlar. 1-10000 var. Var, 10000-də bunlar. Qızı, sırqa. Sırqa. O, elə 2500-də onu hesablayın. 2500-də sırqaları hesablayın. Yaxşı, geyiminiz. Ayaqqablarım. Ayaqqabı, aha, brenddir. Eynim, bəli, eynimlə birdir, paltarımla. Güllüdür hər ikisi. Neçəyə, nə qədər?
Ne bileyim, ikisine de bir 1000 manat hesaplayayım. 1000 manatta girmeyi. 1000 manatta girmeyi. Çantayla gelmiyor orada. Bir de çantası da ayrı gün aldı. Çantam bahalıdır. Terena Hanım bugün bizim bu giyim rubrikasına aynıca sevindim. Hazırlıklı gelip. Ha, bu da markadır. Bəli, bunu... bəli. Bence onları... Burada bu yani ki bilirim ki siz her şeyi bakarsınız bunun yani ne deyirlər keçəndə yazılır. Bəli, qeydiyyatdan keçəndə. Qeydiyyatdan keçəndə. Yani ki orijinal çantanın çantanın bunlar qızıldı. Bu qızıldı. Bəli. Bəli. Çantanın içinə də baxa bilərsiniz. Çantanın içinə aç. Ay qız, mən görürəm bunu. Aç, aç bax burada. Əslində qumral qoymayıb atam deyir ki, yani bunun orijinal olduğu. A, 1 manatda pul yoxdur onda. Harda var? 500 manat, euro. Manatdır. Manatdır. Burada dodağını çıxlamasın prosto. Orada keçəndə. Nəyin qiymətidir bu? 6800 manat çantanın qiyməti. 6800 manat çantanın qiymətidir. Telefonun dalında da manatdır. Hə, mən avro. Bəli, 500 manat. Bu da ən son modelidir. Demirik. Yəni ki, nə qədər hesabladınız? 52100 manat. Xahiş edirəm, 2 dənə orada axırana göndərin. Rekord. Bu rəngarəngin rekordudur. Bu qiyməti deyilən olmamışdı. Doğrudan rekordudur. 50 2100 manat. Çantam sınar. 52100 manat. Təranə Qumral rəngarəng səhərə gəlmək üçün xərcilik bir evin pulunu. Bir insanın ki Aysel bunu götür get. Bir insan ki dırnaqlarında qızıl tozu var. Yəni bilə biləsiniz ki qızılı da gedə sevir. Yəni bax bu rekord bir göstərici ol. Tərənə xanım sizi bugün burada nəyə yola salaq? Sağ salamat evə çatasınız deyə. Mahnı ilə. Bir dənə zəhmət olmasa telefonunuzu götürün. İndi görək o bu. O yaxşı bu üzərinizdəki bu qədər zil 52 minlik maddiyyatın Musa bəylə bir əlaqəsi varmı? Hansını o alıb? Hamısını. Nə qədər ona aiddir? Hamısını. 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 Bəli. Bir dənə zəng telefonunuzu götürün zəhmət olmasa. Telefonumu götürün. 52 minlik tayı, 52 minlik bir xanıma bir dəfə geyiminə pul xərcləyən kişi infarkt olardı. Niyə olmaz? Qızıl, qızıl. Ha. Zəng eləyin zəhmət olmasa. Hamı indi Musa bəy haqqında məlumat alacaq. Aha. Bəli. Ya o çanta yolda indi... dayanmalıdır. Səhəti necədir? Musa bəy özünü necə hiss edir? Səsini eşidəcək, özü cavab verəcək. Sonra da mahnılarımızı eşidəcəksiniz. Aha. Zəng eləyin. Yəni bu qədər verilişlərin heç birində Musa bəyin səsini eşitməmisiniz. İndi eşidəcəksiniz. Axırıncı dəfə zəng eləmişsiniz Musa bəyə. Niyə axtardınız elə çox? Zəngdə qalmayın. De, bir evdə 50 dəfə yığılmışsan. Səhər açılandan 50 dəfə yığılmışsan. Hamısı sən zəngini burada. Verin. Aha. O mikrofonu verin mənə zəhmət olmasa. Çağırır mı? Çağırır. Götürməyəcək, baxır bizə, bax bizə. Aa, bağırır. Götürmürsə demək artıq istəmir sizə. İstəmirsən məni, götür də istəmirsən. Musa bəy, burada bir qalmaqalı yaradarıq. Burada bir qalmaqalı yaradarıq. Ada baxın, aliqarxım. Musa bəyin adına aliqarxım yazıb. Mən də 52 minlik də gəlsin, mən də aliqarx deyərdim. Baxın, aliqarxım. Ay, bu niyə göstərsən onu? Həyat yolları. Musa bəy, telefona cavab verin. Əgər cavab verməsəniz, düşünəcəyik ki, səhətiniz yaxşıdır, sadəcə olaraq növbəti dəfə sizi boşuyub. Ya da düşünəcəyik ki, səhətiniz yaxşıdır, bunları bura göndərib özünüz arası getmişsiniz. Baxın da, ya o telefona cavab verin. Musa bəy, davam edirsiniz müalicəni? Həkim nə deyir ümumiyyətlə, cavab verənə qədər? Müalicəsi ucu artıq... Qutarıb müalicə. Bəs niyə efirə çıxmadı sizlə? Hələ ki, olmaz da. Bir tamaşaçı bizə indi yazıb ki, redaktorumuz Məhəmmədə Ulama deyir ki, Musa bəy sağlandı, sadəcə olaraq ayrılıblar deyə yalandan davam edir ki, güyam şeydir. Özdə qonşunuz da, qonşudur deyir. Qonşudur, ola bilməz qonşumuz olsun. Adı nədir? De, adını demir, ha? Yoxsa necə? Deyir, adımı çəkməyin. Musa bəy, Aliqarx bəy, niyə cavab vermirsiniz? Yaman aliqarxsız ha. Nə indi biz sizi hansı nömrəyə yığaq ki bizim zəngimizi açasınız? Yaxşı, Tərənə xanım, həkim nə deyir? Həkim səhhəti barədə nədir? Nəyə diqqət eləməlisiniz? Üçüncü infarkt riski varmı? Var. Ölüm riski var ümumiyyətlə? Ölüm yox. Şükür. 3 stent də gəzir. 3 stent qoyulub indi, amma anja olunub. Tıxacı açıblar. Başıvı yerləmə, zar. Orada nəsə deyirlər, durub oradakiləri canını alacam. Sadəcə olaraq burada
Aliqarxım ürək yazılıb. Bir dənə istəyirəm daha yaxından operatorumuz götürsün bunu. Abi, telefonumun niyə? O mənim özəlimdir. Özəlin deyəndə Aliqarxım yazılıb. Bizim studiyada burada olan hər şey bizimdir. Sadəcə olaraq demək istəyirəm ki, burada... Yox, yox, nömrəni də açıb baxarsınız, sonra birdən fikirləşərsiniz. Aç bax nömrəyə bir dənə. Açın, ama... Yox, mən onu demək istəyirəm ki, burada Aliqarxım sözündə A hərfi olmamalıdır, O hərfi olmalıdır yazıda. Eybi yoxdur. Siz necə deyirsiniz, elə də yazırsınız. Yox, bilirdiniz ümumiyyətlə. Nömrə orada görsənir. Bəli. 200. Lazım deyil. 11 ilə 0 51 ilə nömrəsi var da, yəni burada nömrə. Xanımlar zəng eləyərə sonra müsabəyə. Sıxanırsınız ki. Nömrəni yox, niyə ki başqaları istəndə bilsin nömrəsinə. Tamam, bilməz. Yaxşı, həkimlər nə dedi, nəyə diqqət eləmək lazımdır? Oxuya bilərmi, səsinə təsiri var mı? A, yazdım. Zərərli vərdişlərdən uzaq olmalı. Amma cavab vermədi. Bəlkə cavab verənə qədər. Musa bəy, bir ayrılıq var deyə şayələr gəzir. Cavab verin. Bu ayrılıq var, yoxsa səhətiniz pis idi? Yox, doğrudan bu haqda çox danışıqlar olub. Bugün ilk dəfə deyil yəni. Hətta bizim... Gəl o vaxta qədər, Qumral, səndən bir ifa eşidək. Olarmı? Olar. Buyur, səhnəyə. Sonra sevgim oxuyacaq hələ, tez olun. Bəli, tez onda qalq, mən o vaxta qədər danışım. Bəli, bu günləri Duyğunun 10 yaşı tamam olur. Rafın qızı, Fadın qızı. Bütün ailəsi adından, nənəsi adından təbrik edirik. Canı sağlam olsun, ömrü uzun olsun. Buyur, buyur. Sən çıx səhnəyə. Buyur, buyur.
Təşəkkürlər var olsun. Musa cavab verdi mi? Musa bəy cavab verdi mi bəs? Birazdan yığarıq yenə. İndi yazdım ki götürsün. Yazdınız. Aha, sponsor haqqında mətnimi səsləndirək məlumatımızı. Ha. Amma deyim ki, Qumralda Aygün Kazımova havası var sən. Var? Fanatı olmuşsan? Onu çox adam deyir. Bəziləri də qəbul etmək istəmir. Hər zaman deyirlər ki, yəni yazırlar axdan ki, axı sən nə məcburdur? Özünü o qədər pul töküb niyə oxşadırsan Aygün Kazımovaya? Burdan divamızı salamlayıram və aha, çox sevdiyimi deyirəm. Bəli, fanatı olmuşam qız vaxtından. Ancaq nə edək ki, bənzəyirəmsə, nə mutlu bənzəyirəm. Oxşatmağa çalışmırsan? Yox, çalışmıram. İdənin hədiyələri aha, sizə təqdim edək. Təşəkkürlər. Aha, bu da sizin, bu da Qumral sizin, bu da səhəti yaxşı olan Musa bəyə sizə göndərirəm. Amma söz verin ki, efirdə Musa bəylə ilk bizim verilişə çıxasınız. Yo, uca söz vermişəm axı başqa verilişə. Kimə? Tolik məni öldürər. Hə, Tolik, deyil. Tolik məni öldürər. Bunu da Musa bəyə verərsiniz. Tolik onun üçün ağlayıb ona görə. Kim ağlayıb? Verilişdə Musa xəstə idi deyə, o Musa ilə danışdı, ağladı. Hə, deyir, bura gəlməsə göz yaşımı onu halal eləmərəm. Ona görə birinci ora getməlidir. Hə, tamam. Deməli biz sponsorumuz haqqında məlumat deyək ki, əziz tamaşaçılar, Nur Mobilyə Mebel Fabrikinə getsəz, orada sizə nələr gözləyir sizi, orada sizi gözəl, göz oxşayan mebellər və bol güzəşlər göstərir. Tam kart, bir kart, keçərlidir, ədəvi geri al kampaniyası var, nəqd alışverişdə 40%-ə qədər endirim var, gedin, alın, istifadə edin. Gülşən Dikmən Badam Klinikasında çalışır artıq. Dünya və Avropa Çəpgözlük Cəmiyyətinin üzvüdür Gülşən Dikmən. Ağıllı linzalar, qara su və eynəkdən azad olmaq üçün də yalnız və yalnız Gülşən Dikmənə müraciət edin. Bir də çəpgözlükdən azad olmaq üçün də Gülşən Dikmənə müraciət edin. Təşəkkürlər, var olasız. Artıq verilişimizin sonudur, sağollaşmaq vaxtıdır. Təşəkkür edirik sizə. Çox sağ olun, bizi dəvət elədiniz. Qaça-qaça gəldik sizin verilişinizə. Ha qaçırıq çatanmırıq, ha qaçırıq çatanmırıq. Günə sizinlə başladıq. Bəli, gözəl olsun inşallah. Sevgim sonacaq. Sevgim, eyni fikirdəsən, nəsə belə narazı görürük səni. Yaxşıdır. Aa, mikrofonu. Bəli, yaxşı danışır, çox sağ olun. Biz sağollaşaq, artıq bizə sağollaşaq. Çox sağ olun gəldiyinizə görə. Biz gələn həftə sizin qarşınıza gələcək inşallah. Özünüzə yaxşı baxın, rəngərəng izləyin. Gəlin, hər birinizi dəvət edirəm mərkəzə. Bəli, gəlin bura, gəlin bura. Bəli, biz sağollaşırıq. Kanalı dəyişməyin, çünki ən baxımlı kanal ATV kanalıdır. Siz də gündəm yaradan rəngarəngi izlədiniz. Bir-birindən maraqlı verilişlər olacaq. Bugünlü isə bu qədər. Qumral, təşəkkürlər, uğurların bol olsun. Sən mükəmməlsən, amma səndən də mükəmməli. Var. Hamısından mükəmməli burdadır. Bəli, sağ olun, sağ olun, təşəkkürlər, var olasınız.